evlatlarınızı, öz evlatlarını düşünürler. Mən nazirə səslənmək istəyirəm, hörmətli nazirimiz. Sən bir gün bu xalqın evlatlarınızı öz evladınız kimi düşünün. Görün biz nələr çəkirik, bu xalq nələr çəkir. Xalq yazıqdır, yazıq eləməyin xalqı. Ancaq özünüzü düşünürsünüz. Lerik sakini Rövşən Əliyev, Sosial Müdafiə Naziri Sahil Babayevdən şikayətçidir. 4 övlad sahibi olan Rövşən Əliyev 2018-ci ildə Sahil Babayevin qəbulunda olduğunu deyir. Əliyevin sözlərinə görə, nazir ona yardım edəcəyini desə də, hazırda heç bir nəticə yoxdur. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Əliyev Rövşən Azadxanovlu, Lerik rayonu Zərdəbərə kəndini anadan olmuşam, 83-cü ildən. Mən 2018-ci ildə Sahil Babayevin qəbulunda oldum. Mən məni yaxşı qəbul elədi, mən də bir vətəndaş olaraq ona təşəkkürümü bildirdim. Onun qəbulunda olanda ona bir söz xatırladım. Hörmətli nazirimiz, mən Səlim Müslümündə qəbulunda olanda bu kresloda o da oturmuşdu. Söz verdi, sözü yerimədi, o kabinetdə qaldı. Elə eləyəsi sizin də sözünüz yeriməsin. Dedi, sizə Səlim müəllim söz vermir, Səlim müəllim söz verdi. Verir, mən də oradan çıxandan sonra heç bir köməlik olunmadı. 4 az yaşlı evladım var, 3-ü təhsil alıb, biri də xəstədir. Yəni, qız evladıdır. Mən nazirdən nə istəyirəm? Maşın istəmirəm, ev istəmirəm, pul istəmirəm ki onu. Şuanma düşən sosial yardımı istəyirdim də. Yəni, bugünə kimi 2 dəmə mənə sosial yardım veriblər. Mən nazirə nə etirazımı bildirirəm? Xalqımız gözəl xalqdır. Bizim bu xalqımızın gələcəyini düşünən nazir deyil o. Hər bir vətəndaşın körpəsini, uşaqları, bizim bu günümüzün gələcəyimizdir bu xalqımız. Bunlar əncə ciblərinizi, öz evlatlarını düşünürlər. Mən nazirə səslənmək istəyirəm, hörmətli nazirimiz. Sən bir gün bu xalqın evlatlarınızı öz evladınız kimi düşünün. Görün biz nələr çəkirik, bu xalq nələr çəkir. Xalq yazıqdır, yazıq eləməyin xalqı. Ancaq özünüzü düşünürsünüz. Sizin təminizdə olan bəzi məmurlar özünüzü düşünür. Kimlərin adını mən çəkirəm? Anar Əliyev, Fuad Musayev, Fridin müəllim, nə bilim, Rasim müəllim, kimlərin qəbulunda mən olmuşam. Bugünə kimi qoymurlar sizin qəbulunuzu. Yenidən mətbuatı da çağırım, məni də çağırım. Mən qəbul eləyim, məni mətbuat da siz də intervyu verin, mən də intervyu verim. Mən sizdən, burdan sizə demirəm ki, o kreslodan siz durun, mən oturum o kreslodan. Haqqımdır bu. Müstəqil ölkə isə, hər bir vətəndaş öz hüququnu açır deməlidir. Avropa tərtibində, nədir o Avropa tərtibində, heç nə. Siz kim üçün işləyirsiniz? Ancaq özünüz üçün, xalqı düşünmürsünüz. Eləmişəm etiraz eləyəcəyəm də. Mənim uşaqlarımın haqqını bərpa olmayana qədər mən bunu çıxışımı eləməli hazıram. Bunu Heydər babamız Heydər Əliyev deyirdi, uşaqlarımız bizim bugünümüz sabahımızın gələcəyidir. Bugünkü gündə siz kimin nadir, sizin tanrınız olan bazı işçiniz niyə onun sözünü yerə salırsınız? Mən açıq etiraz edirəm sizə, aydın açıq ifadəmi sizə bildirirəm. Bəsdirəm, xalqın qanlı, cənab prezident İlham Əliyev dediyi kimi, xalqın qanlı dirzəli kimi soğursunuz. Bəzi məmurlar, xalqın gözü tərəzidir, xalq bunu görürdür. Allahdan bunlar qorxmur, bunlar tovbasılar, Allahı da dahi bilmirlər. Ancaq özlərinizi, öz evlad, bu kreslədən müfəqqətisiniz, sabır, o kreslədə evladlarınızı düşünün, gələcəyinizi, evladınızın gələcəyini düşünün. Polislə bizə qorxu gəlir. Azərbaycanda bu ancaq bunların işi gücü polislə. Başqa, mən indi nazirə bir təqridi söz desəm, mənim izim tozum gəlməz. Skunt mənə gəlib, qaşqava, qollarımı bağlayıb aparacaq. Ayıbdir. Xayiş edirəm, mənim səsimə xalqımız, xalqın gözəl qardaşlar, bax, saqqallar, ana bacılarımız, yəni dəqiq fikrini bildirəcəklər. Mən nə qədər yalan deyirəm, əgər bugünkü gündə bu mən öz evladımın haqqını tələb eləyə bilmirəm və başqaları da mənim günümdədir və qonşularım və Azərbaycanın xalqın 80% bəlkə mənim günümdədir. Təşəkkür edirəm, bu qədər.